Əvvəlcə bunu tuzla, suyla xəmirə yoğururuq. Sonra yayırıq xəmiri. Ətinədəki soğan, ət, tuz, biber eləyib belə bükürük. Biz bunu fingəl adlandırırıq. Sizin üç köşə olur, bizdə belə bükülür axsarlarda. Üzə açdı da gəlin fingəli pişir. Fingəlin içində də arzu tuturlar və qəpik qoyurlar ki, kimə çıxsa onun arzusu yerinə yetmiş kimi, yəni bilinir də. Çoxluq olanda yarım saata belə hazır olur. Tək olanda biraz bir saat çəkir. Pişməsi asandır, onu da qəyər pişir. Suya tökürük, suyu qaynayır, duzlu su eləyib tökürük. Bayramlarda da bizim var qətmərimiz, samsamız var, kətə deyirik, kətəmiz var, sinur, şirniyyatlardan da bizim sizlərdə olduğu kimi paxlavamız, şoramız, şəkərburamız.